Salam, hörmətli YouTube və TikTok izləyiciləri, axşamınız xeyir, sizlər xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Heydər Əliyev prospektində təcili olaraq 3 mərtəbəli binanın 2-ci mərtəbəsində əla və keyfiyyətli təmir olunmuş bəzi yerlərini nəzərə almasaq, 3 otaqlı koridor proyektli Stalin proyekti olan bax belə bir mənzil satılır. Qiyməti 89 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Hal-hazırda deməli bu mənzilin sahəsi 70 kvadrat metrdir. Hal-hazırda zalını göstərirəm. Zal həqiqətən böyükdür. Bax polunu görmək mümkündür. Yəni çox keyfiyyətli material vurulub. Deməli yenə təkrar edirəm. Gəncə şəhərində Heydər Əliyev prospektində, yəni Kapital Banka, Heydər Əliyev prospektində yerləşən Kapital Banka çox yaxın bir ərazidir. Hal-hazırda yenidən otaqlardan birini göstərirəm. Yenə təkrar edirəm. Stalin proyektidir. Bax, hündürdür. Yəni, bax, hər iki tərəfə balqonu var. Balqon, deməli, Heydər Əliyev prospektinə baxır. Bundan başqa bildiyiniz kimi bu prospektdən çoxlu sayda marşrutlar işləyir. Qlavniya, yəni şəhərin mərkəzinə yaxın bir ərazidir, bu sözlə demək mümkündür. Yəni hal-hazırda mən yerləşdiyim yeri bildiyimə görə bu sözlə demək mümkündür. Bundan başqa Azərbaycan Dövlət Universitetinin üst tərəfi də, yəni binasının üst tərəfi də demək mümkündür. İndi isə bax, qapıdan giriş hissəsini göstərirəm. Yəni qapısı dəmirdir, 2 ədəd bakı var. Yenə təkrar edirəm, deməli 70 kvadrat metrdir. Stalin proyekti qiyməti 89 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Hal-hazırda qarşıda mətbəğini görürsünüz. Mətbəq harısı mənə elə gəlir ki, üçüncüdür. Bax, sol tərəfdə belə bir şkaf qoyulub. Bu şkafda yəni koridordur. Elə də kiçik deyil. Bax, hal-hazırda burada 1 metrdən 1.30 ola bilər enidir. Ancaq yenə təkrar edirəm, bax, belə bir böyük şkaf var solda, yəni burada bir otaq kimi nəzərdə tutmaq olar. Sağda deməli hamamdır, vannası var, orta təmirlidir. Bura isə deməli mətbəğidir. Mətbəği həqiqətən yox. Harasa 3 yarımın deməli 4 yarıma olar. Bax belə plus minus ola bilər. Yenidə mətbəni göstərirəm. Yenə təkrar edirəm. Qiyməti 89 min manatdır, yəni mərkəzə yaxın bir ərazidir Gəncə şəhərində. Heydər Əliyev prospektində yerləşir, bax belə, sizlərə uğurlar.